Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev aparıcı müxalifət əleyhinə mətbuat konferansı keçirib. Onun əsas tənqid hədəfi Azərbaycan Xalq Cəbhəsi və Müsavat Partiyaları onların rəhbərləri olub. Hacıyevin ilk ittihamı bəzi partiyaların İctimai Palataya daxil olmasına, bu iki partiyanın icazə verməməsinə yönəlib. Buna görə AXCP və Müsavat müxalifətin birliyini pozmaqda suçlanıb. Aparıcı müxalifət Avropa və Ermənistandakı erməni diasporu ilə əməkdaşlıqda ittiham edilib. Partiya sədri Azadlıq və Yeni Müsavat qəzetlərinin Prezident Administrasiyası və Nazirliklər tərəfindən maliyyələşdirildiklərini iddia edib. Növbəti bir ittiham aparıcı müxalifətin hakimiyyətə gəlmək istəyi ilə bağlı olub. Hafiz Hacıyev buna imkan verməyəcəklərini söyləyib. Aparıcı müxalifətin kütləvi aksiyalarında Qarabağ probleminin yada salınmadığı deyilib. Azadlıq qəzetinin redaktoru Qənimət Zahidin Avropa telekanalı vasitəsilə yayımlanan Azərbaycan saatı proqramı vətənə xəyanət adlandırılıb. Bizim parlamentdə təmsil olunmamış səslərimizi qoruyublar. Heç bir qurumda təmsil olunmamış vəzifəmiz yoxdur. Amma biz bu cür eləmirik. Bütün bunların hədəfi odur ki, Azərbaycanda qarışıq sarılsın, Azərbaycanda bu geylərin tapşırığıyla bu hemen bu dediğim bu adam Azərbaycanda bu insanlara hardasa 680 bin euroya kadar koyar. Bu ondan ötürü gəlir ki, ancaq Azərbaycanda baş qarışsın, Dağlıq Qarabağ məsələsinin vaxtı uzansın və desinlər ki, Azərbaycanda insan hüquqları pozulur, Azərbaycanda Dağlıq Qarabağ məsələsində, Dağlıq Qarabağ xalqının, cəmatının Azərbaycanda bu insan hüquqları pozulur ki, dövlətin göhdəsinə vermək olmaz. Bunun da iznası var ki, Azərbaycanda özünü müxalifət adlandıran belə dəkəri o nə qəmdə olsa. Müxalifət terror törətməkdə də ittiham edilib. Hacıyevə görə Azərbaycanda terroru MT-nin zərərsizləşdirdiyi terrorçu qruplaşmalar yox, bu iki partiya törətmək istəyib. Daha sonra Hacıyev aparıcı müxalifətin hakimiyyətə gəlişinin qarşısını almaq üçün qruplar yaradaraq onların kimliyini xalqa izah etmək üçün ciddi fəaliyyətə keçəcəklərini bildirib.